Аллаху акбар! Аллаху акбар! Anca məhrəmlər qalır qəbirdə, oğlanları. İçəri verəmə. Çıxır, çıxır, qardaş çıxacaq indi. Səbir ol. Öyrən, tas. Aşanda mənə, bitirəndə mənə deyim. Olmaz. Ayaqqabı salma, ayaqqabı ilə düşmə ora. Azizillah. Allahım. Hər üç ixlas şərif oxuyaq. Bismillahirrahmanirrahim, elhamdülillahi rabbil aləmin. Ar-Rahman, Ar-Rahim, Məliki, Yamidin, İyəkən, Abdu və İyəkən, Əstəyin, Etina, Sıratan, Müstəqim. Onu da mən keçdim və başa düşdüm ki, məni, belə deyək də, sındırmaq artıq ya ölüm olmalıdır, başqa yolu yoxdur.